Assalamu alaikum dostlar. Zabrak kəsəbəsində 2,8 sotun içində 3 otaqlı evdi. Super evdi. Qiyməti deyəcəm, dəli olacaqsınız qiyməti deyəndə. Dediyim kimi ev 2,8 sotun içindədir. Yeri var. Həyətdə 4 dənə 5 dənə maşın. Rahat. Bura. 4 dənə 5 dənə rahat maşın yerləşir. Ev yerdən güclüdür. Boşaq daşınır. Evdə su, işıq, qaz daimidir. Kombi sistem var, kanalizasiya sistemi mərkəzidir ki. Evin sağına, soluna keçmək olur. Arxasına keçmək üçün evin sağına, soluna yer saxlanır. Pəncərlər çək, pəncərlər şərəkədir. Panoramı istəyir, gəl. Həyəti buradan götürür. Çıxın qarın qarın. Dostlar, buraya evin koridorudur. Koridor. İstifoldu koridor. Gel buraya, mətbəxə. Buraya evin mətbəxədir. Dostlar, mətbəxin pəncərələri dediğim gibi şəbəkəli, panorama sizi gecikdirincə. Dostlar, koridorla mətbəxin holu istifoldu. Gel. Hamam tuvalet, bütün aksesuarlar var. Şumuşu var. Suyu muyu var. Açırsan el yüzü yiyorsan. Buntazı var. Şey var. Bosu var. Bunun adı neydi yazımdan sonra? Şurka. Şurkası var. Gel buraya. Bunlar ise bunlara kimi koyulur? Dostlar bir sözle ev demir yola aşağı hazır edecek. Bir tane kombi yoktu. Kombindeki özürüz alarız. Bu evin birinci yatı var. Sen. Buraya bir ikinci yatağı otağıdır. Çek bir kurup fırın gel. Bir an önce de gider bu kadar dağıt ya. Buraya şöyle orada. Ben de sana iki ağız var. Ya şöyle. Gel buraya. Kapı düşüyor. Bu kapı Rus kapısıdır. Temiz taftadır. Bahalı kapıdır. Kaygı orada buradan götürüyor. Götürdü. Ev dediğim gibi 3 otaqdır, 2 yatak otağı, 1 zal, gəz zal. Bu küldə durur. Get, ver zarmaya, git qalan. Dostlar, arkadaşlar, premin zalı. Deməli, dostlar, ev hakkında bir dəsə məlumat verin. Ev yerləşir zavrat əsərəsində, 2,8 otun içində 3 otaqlı evdir. Qiyməti 65.000 manatdır. Real bağlısı gəlsin bu cidində, bu qaçlığında, bu sunuqada. Real bağlısı gəlsin, desin ki, ay qardaş, mən bu evi almaq istəyirəm. Bunun bu qədər evi, o qədər evi razılaşaqlı gələcək, bu evi belədik gələcək dostlar. Öpləmanızı sənəd, evin sənədi bələdiyədir dostlar. Sənəd bələdiyə, qiymət 65.000, 2,8 otaqlı evdir. Al, buyur.